fasileden sonra Rusya futbolcuları yeniden Bakıda. 1988 yılın oktyabrında Nefçi ile oyuna onlar Moskva Torpedasının timsalında gelmişti. İndi adlar da başkadı, məqsədlər də. Bakı, mundiala birbaşa getmək istəyən şimal qonşularımızın Cənubi Afrika yolunda axırıncı dayanacağı. Milli komandamız üçün olduqca ciddi sınaq. Azərbaycan, Rusiya, Dünya Çempionatının seçmə oyunu. Oktyabrın 14'ü, saat 21'də. Futbol məbədgahımız Tofiq Bəhramov adına Respublika stadionunda. Son akkordun layiqli ünvanında görüşək. Biz birlikte güçlüyük.